Salam hörmətli izləyicilər, hazırda Microsoft Azure Vision şirkətinin standında Samsung şirkətinin yeni Asus smartfonu ilə yaxından tanış olacaq. Bildirmək istərdim ki, bu smartfonda 1280x800 piksel 4.8 düymlük display və bunun üzərindən Gorilla Glass 2 texnologiyası ilə qurulan şüşə vardır. Smartfon 1 GB RAM, 16 və 32 GB'lıq versiyalar, eləcə də bundan əlavə 1.5 GHz Qualcomm Snapdragon prosesor və 16 və 32 GB'lıq microSD dəstəyinə malikdir. Burada smartfonun yuxarı səsindən qulaqlıqlar girişi, sağ yuxarı səsində bloku salıb çıxardılma, özü də söndürülüb yandırılma, bir qədər aşağıda foto çəkil rejiminə keçik. Aşağı hissədən gördüyünüz kimi microSD girişi, sol yuxarı hissədən səsin düzəldilib azaldılma düyməsi, əsas hissədə burada yaxınlıq sensoru və bir qədər sağda 1.9 megapiksellik kamera və eləcə də səs kolonkaları və aşağı hissədən isə bir düymə, bu bildiyiniz kimi menyu düyməsidir və iki taç düymə vardır ki, bunlar da geriyə və axtarış funksiyalarını yerinə yetirir. Eləcə də smartfon 8 megapiksellik kamera və eləcə də LED işıqlandırma sistemi ilə təchiz edilir. Smartfonun hal-hazırdakı özəlliyi onun Windows Phone 8 əməliyyat sistemində olmasıdır və hal-hazırda gördüyünüz kimi burada bu sistem digər Windows Phone 7.5 sistemindən fərqlənir və hal-hazırda gördüyünüz kimi burada siz dizaynda özünüzü seçə bilərsiniz. Və burada qeyd etdiyim 8 megapiksellik kameranı test etsək. Gördüyünüz kimi şəkli çəkdi və istədiyiniz şəkildə onu istifadə edə bilərsiniz və bildiyiniz kimi Windows Phone əməliyyat sistemində bir çox yeniliklər əlavə edilib ki və bu əsas bu xüsusiyyət Windows əməliyyat sistemlərində həm planşet, həm kompüter, həm smartfonlar üçün olan bir xidmət əlavə edilib ki, burada hər bir proqram, hər üç əməliyyat sistemində, hər üç qurğuda istifadə edilə bilsin və gördüyünüz kimi burada da bir çox tətbiqlər var ki, bizim bloqumuzda bildirdiyimiz kimi artıq iyun ayında Windows Phone üçün hazırlanan tətbiqlərin sayı 100 mini keçmişdir. Düşünürəm ki, bu Windows Phone 8 və eləcə də Samsung Galaxy smartfon haqqında belə bir qısa məlumatı burada əldə etdik. Əlbəttə ki, gələcəkdə bizə İnfosiz jurnalının gəliş ihtimalına bunu təqdim edərkən sizə ətraflı məlumat verəcəyik. Sağ olun.